Keniya prezidentinin qızı Şarlin Ruto və QHT-lərə dövlət dəstəyi agentliyinin icraçı direktoru Aygün Əliyeva memorandum imzalayıb. Vurğulanıb ki, sənəd sosial məsuliyyətlərinin artırılması, vətəndaş cəmiyyətinin gücləndirilməsi üçün imkanların yaradılması məqsədi daşıyır. Qarşılıqlı əməkdaşlığı tənzimləmək, sosial, ictimai və strateji sahələrdə layihələrin həyata keçirilməsi mühüm əhəmiyyət kəsb edir. Bu sənəd həm QHT-lərə dövlət dəstəyi agentliyi, həm də Kenya Respublikası arasında əlaqələrin daha da güclənməsinə səbəb olacaq. COP29 konfransını çox bəyəndim. Bilirəm ki, bu konfransda əsasən iqlim dəyişikliyi və iqlim maliyyəsi mövzuları müzakirə olunur. Bu müzakirələrin özü də bir növ təşviqdir. Burada müəyyən qərarlar alınır. Əldə edilən nəticələr iqlim dəyişikliyindən əziyyət çəkən ölkələrə kömək olacaq.